xoş halva ki, dua eləməyə sənə izin verim. Allahla danışa bilirsən. İstədiyindən mühümdür ki, Allah sənə izin verib, onunla danışa bilirsən. İmamlardan biri Allah dedi, hacəti var idi. Allah. Allah deyən ki, cavab gəldi, ləbbeyk əbdi. İmam deyir, istədiyim yadımdan çıxdı. O qədər şirin idi o ləbbeyk. Allahla danışa bilirsənsə, artıq böyük bir nailiyyətin var sənin. Dua eləyə bilirsənsə, artıq böyük bir uğura imza atmışsan. Əlhəmdü və sənə. Sənə izin verib Allah danışmağa. Quranda bir ayə var, deyir, la tufəttəh əbvabus səma. Səmanın qapılarını bağlamışam. Kimlərə? Küfr əhlinə. Hansı səmadan söhbət gedir? Mənəvi səmalardan söhbət gedir. O, belə adi səmalardan kosmosa çıxan qeyri-müsəlman da ola bilər olsun. Yaxşı. Səmanın qapılarını sənə bağlamayıb ki, Allah. Əlvi açıb Allahın dərgahına əlvi uzada bilirsənsə, artıq səmanın qapıları açılıb. Artıq sənə işidir. Artıq sənə həm söhbətdir. Bundan böyük bir uğur. Bu Allahın lütfüdür sənə. Bu bir məsələ. Artıq uğur qazanmısan sən. Yaxşı. Bu bir məsələ. İkinci məsələ. Allah ki, Quranda deyib, fəd'uni əstəcib. Çağırın, cavab verəcəm. Deməyim, istədiyi verəcəm. Cavab verəcəm deyib. Allah ya istədiyi verəcək, ya qəşəng bir şey verəcək. Çox qəşəng bir şey verəcək. Artıq nəsə almışsan, sən xəbərin yoxdur. Bu ikinci məsələ. Üçüncü məsələ, biz hardan bilək ki, istədiklərimiz ilahidir yoxsa? Baxın istədiklərinizə, nə üçün istəyirsiniz? Bir, bu da mühümdür. Nə üçün istəyirsən onu? Yəni, o istədiyinlə Rəbbivə yaxınlaşmaq istəyirsən, Rəbbivə qoşmaq istəyirsən. O istədiyi Rəbbivə vəsilə eləyəcəksən. Nə üçün istəyirsən? Bir gör, ümumiyyətlə o istədiyin ilahi məsləhətlərə uyğundurmu? Rəbbivin istəklərinə uyğundurmu? Başa düşürsən? Bunları araşdır, onu baxa bilərsən hədislərə, baxa bilərsən ayələrə və bu şəkildə istəklərin Rəbbivin istəklərinə uyğun olub olmadığını tapa bilərsən. Bir də Duanın Sirri kitabında mən bunları qeyd eləmişəm. O kitabda da baxsız, o cavabları tapa bilərsiniz. Növbəti sual, hacı, gecə namazı haqqındadır. Gecə namazında hacı, bunu oxuyuram, ərəb dilinə oxşamır sözün açığı. Düzdür, latınca yazılıb, haza, alzu, bikə, minnət, hər nər məna. Bu ərəb dili deyil. Necə bir dənə deyin? Həzə, bunu bildik. Alzuə, belə ərəb dili. Davam elə. Səhv nəsə də yazılıb. Bikə, bunu bildik, minnət, nər məna. Belə dua var mı orada? Mən gecə namazı qılan deyiləm, onu bilmirəm. Əuzu bikə minən-nardır bəkə. O elə ola bilər. Əuzu deyil də məqama əl-əuzu bik minən-nar. Bəlkə bunu demək istəyir. Minnət yazıb, minnət, nar, məna. Yəqin biraz qarışdırıblar, amma əl-əuzu bikdir minən-nar. Nə istəyir? O sual nədir? Bu nə deməkdir yazır və bunu 6 dəfə deyirik, düzdürmü? 7 dəfə deyilir. 7 dəfə deyilir. Hazəl məqam əl-əuzu bik minən-nar. Bu o kəsdir ki, sənə tərəf günahlardan, cəhənnəm odundan sığınıb. Bu o kəsdir ki, səndən danışır, sığınıb sənə günahların odundan, cəhənnəmin odundan. Yaxşı? Çünki cəhənnəmin odu da günahdır da. İnsan günah eləyəndə neyindir? Cəhənnəmin odunda indi yanır. Nəyə sonra yanacaq? Bəli, bu duadır. Hazə məqam əl-əuzu bik minən-nar. Biz gecə namazında deyilən duanı deyirik. Doğru şəkildə bunu yazarıq. Yazarlar. Mən dostlara xahiş edirəm. Yazın o gecə namazı. Mən bilən paylaşmışdılar da. Bir daha istəyirsinizsə yazın. Siz səhifəmizdə özü paylaşa bilərsiniz. Hacı, birdən tapa bilməsələr bizim səhifəni, bu səhifədə ki, veriliş gedir, sonradan orada rəylər yazılır, orada qalır. Elə orada doğru şəklini yazarıq inşallah. Öyrənərlər, onu doğru şəkildə deyərlər. Allah sizdən razı olsun, inşallah. Bir də o gecə namazdan soruşursa, gecə namazı fəzilətli namazdır. Allah bizi gecə namazı qılanlardan qərar versin, kişili, xanımlı, gecə namazını tərk eləməyin. Qurana bir dənə ayə deyim, yadıma indi düşdü. Əsa ən yəb'asəkə məqamən məhmuda. Gecə namazdan danışır, Allah Peyğəmbərə deyir ki, o namazı qılsın, Allah sənə məqaməli məhmud verər. Məqaməli məhmud nədir? Təfsirlərdə izahı budur ki, şəfaət məqamı. İnsanların əlindən tutub cənnətə apararsan. Yəni, bu qədər mühümdür. Bu qədər mühümdür. Allah inşallah o namaz qılmağı hamımıza nəsib eləsin.
Toğrul Nəcəfov yazır, salam, işlə bağlı namazları gec qılmaq günahdır mı? Məsələn, yolda olduğumuz zaman azan oxunsa nə etməliyik? Maksimum namazı vaxtında qılın. Məsələn, azan verildi, zöhrü qıldınız, biraz zikr ediniz, xanım Fatiməni zikr etməsiniz, əsri qıldınız, sübh namazını azanını bildiniz, namazı vaxtında qılın. Bu bir söz. İndi istisna mümkün də olsun. İndi qəzaya amma yetişməsin. İndi qəza vaxtları da yazılıb nə zamandır. Bu məsələni bitirim. Mən bir Ayətullah Behçətdən sizə maraqlı söz deyim. Və sınanmış bir sözdür. Baxın, Ayətullah Behçət deyirdi, namazın vaxtında namaz gəldi. Müəyyən işlərə görə namazı biraz gecikdirib 2 saat sonra qılsa olmaz, məsələn 1 saat sonra. Bilin ki, hansı işiniz süni maniyələrə görə gecikəcək. Nəsə olacaq? Bir iş görmək istəyirsən, vaxtını görəməyəcəksən. Bu bir qaydadır. Dostlardan biri deyir ki, mən məsciddə idim. Dedim ki, tez çıxaq məsciddən. Namazla girdi. Dedim, məscidin yanındaydım. Dedim, tez gedək, o dost danışır. Tez gedək, işimiz vardı. Ha? Orada çatar namaz qılarıq. Deyir, gəldim, oturdum deyim, maşına. Bir dənə maşınımın qabağında saxlanmışdı. Hey gözlədim, bir də gördüm, 20 dəqiqədə bunu gözləyirəm. O da deyir, namazını qıldı, qutardı, gəldi, oturdu, çıxdı. Deməli, oturub qılardım da orada. Yenə gecikdim. Bəzi vaxtlar, mənim qardaş bacılarım, insan necə davranır, Allah da ona elə o cürə davranır. Sən neyinsə, Allah da onu deyir. Yaxşı. Quranda bir ayə var, daha da hədis var, ayədir. Yəmutun kəma yəişun. Yaşadığınız kimi öləcəksiniz. İnsan neyinir o cürə? Namazı səhlənkarlıq eləyib geciksin, bilin 100% həqiqət belədir. Hansısa işimiz gecikəcək. Heç şey belə baxsın ki, getməli daxı vaxtını getmir də qardaş. Gecikdim 40 dəqiqə. Bir nəfər səni tapacaq, bir 40 dəqiqə saxlayacaq. Bekar adam. Şimdi vaxtın getdi. Heç nə üstündə. Elə otursan qolanda məsələni tuta da bilmirsən. Əvvəlində başı düşməyib, özü başı düşməyib. Bəzi mövzular özü başı düşməyib, sən başı salacaq ki. Bax, bu həqiqətdir. Allah özü bizə kömək olsun. Nəyə toxundunuz siz? Ən məşəqqətli bir məsələdir. Adam var, məsələn, saatlarla danışır, elə qulaq assan. Deyə bilmirsən ki, axı, bundansa bir mütaliə eləsəydik, nəyinsə bəhsini eləsəydik, elmi müzakirə falan. Amma bu söhbətlərin nəyə xeyri oldu, nəyə fayda? Saatlarla insan danışır, oradan, buradan və ondan, bundan, nə bilim, çox məşəqqət verir insana həqiqətən bəzən. Salam, deməli, namaz qılmayan kafirdir. Bu mövzu bugün gündəmdir də. Yox, namaz qılmayan kafir deyil. Əstəğfurullah, kafir deyil. Baxın, belə deyək də, kafir o mənadakı etiqadı küfür, o etiqadı küfür deyil. Yəni, məsələn, kafir olan sonra, məsələn, napak olacaq, bu deyil. Hə, cavabı var, hesab kitabı var. Amma da namaz qılmayanı gətirirlər kafir yox. Bir əməli küfür var dini mətnlərimizdə, bir etiqadi küfür var. Etiqad baxımdan küfür bəlli oldu, hansı kafirlər deyil. Məsələn, deyir, Allahı qəbul eləmirəm, misal üçün, qiyamət boş şeydir. Təbii. İndi bu haqqında danışmaq olar, əlavə də danışmaq olar. Bu mənada namazı qılmayan kafir deyil. Amma əməli küfür deyilən bir şey var. Məsələn, deyir, həccə getməsən, küfr elədin. Bu əməli küfürdür. Qurban olum, kəsici sözsə, xahiş edəm. Necə danışdım, əvvəldən axırıcan saxlayın, sonra kesin, yaxşı. Bu əməli küfürdür. Yaxşı, əməli küfür. Yəni, sən Allahın sənə bir neymət üst tutdu ki, getməliydin o ziyarətə, dedin, getmir. İmkanın var, qüdrətin var, hə. Bu əməldə küfürdür. Bu əməldə küfür də etiqadi küfür deyil. Bu bir dində bir mövzu var. Bunun haqqında bizim müfəssirlər bəhs edir, təfsirində bu mövzu açılmışdı. Həcclə bağlı açılmışdı. Yaxşı. Amma daha məsələn, tutaq ki, həccə getmədi, sən deyək ki, sən daha kafirsən, o birisi mənada. Yox, aydındır. Bu cürlə yanaşmaq yanlışdır. Çox gözəl. Deməli, salam, əziz hacı, necəsiz? Mən əvvəl gecə namazı qılırdım. Yaxşıyam, çox sağ olun. Lakin indi oyaq qala bilmirəm, çox qorxuram, mənə bir nəsiyyət edərdiniz. Bilirsiniz, maşallah, ola bilər ki... Gecə namazı qılır, hacı, sağ olsun. Maşallah olsun. Allah qəbul. Allah qorusun. Baxın, mənim qardaşım, günahlar ola bilər manidir. Peyğəmbərdən hədisdir ki, qayyədət ki, zunubu ki. Günahlar insanın ayaqlarını zəncirləyir. Əgər bir günahlarınız varsa, tövbə edin. Ola bilər ki, elə bir günahınız var ki, özünüzün xəbəri yoxdur o günahdan.
O imkan verməyəcək, o gecə namazını qılasınız. Gəl bir dənə söz deyim. Mən cümə xutbəsində buna başlamışam. Mənəvi tənəzzülün amilləri. İnşallah cümədə danışacağam ki, insan necə tənəzzül edir. Bir də amil budur, danışacağım amma geniş. İnsanın bəzi vaxtlar bir günahı olur, ya bir səhvi olur. Bir ömür deyilir, amma elə bir düz edir. O insanı aparır uçma. Tənəzzül. Aydındır. Elə bilir qabağa gedir. O bir dənə maniyyət. O günahlarınızı tapın. Mən bir hədis çıxmışdı qabağıma. Birdən bəlkə bir günah yadına düşür, 20 il bundan qabaq elədiyin günah. Allahın lütfüdür. Tövbə etdirmək istəyirsən. Oturduğun bir günah yadına düşdü. 20 il bundan qabaq kimsə pəncərəsini vurub sındırmısan. Uşaqlıqda. Yadıma birdən düşdü. Ona Allah niyə eləyir? Tövbə edin. Gedin səcdəyə, Allaha deyin, Allah, nədir bizi büdrədən? Bəlkə elə bir günah eləmiş, xəbərimiz yoxdur. Bəlkə elə bir günah eləmiş. Bəzi vaxt Allah bir yuxu ilə kömək edir. Mən olub belə bir insanlar görmüşəm, pak bir insanlardır. Allah yuxu ilə ona kömək edir. Mənəvi insandır. Kömək edib ki, sən məsələn bunu düz eləmirsən. O da Allahın məqamıdır, o Allah qatında bir mənəvi dəyəridir onun ki, Allah onu işarə edib. Üstünlüyüdür vallah. Ona görə ola bilər bir günahınız var ki, o tutub bütün əlinizi, ayağınızı zəncirləyib qoymur gecə namazı qalxmağa. Bir amili budur. Başqa amillər də var. Allah kömək olsun. Gülşən Kərimova xanım yazır, səbirsizliklə sahur vaxtını gözləyirəm. Keçənki kimi o hər başdanı gün, da, hə? Bəli, hər gün həvəslə gözləyirəm. Bu ildə inşallah qismət olar. Hacı İnşallah Ramazan mən ayı, sağ imsak qalım, siz vaxtı. mənə dua edin. Planımızdadır ki, 30 gün sübh vaxtı Bəli. inşallah sizin qolluğunuzda olacaq, canlı olacaq, nəsib olsa. Keçən yadıma gəlir ki, biz imsak vaxtı ki danışırdıq, bəzi dostlar yazırdılar ki, bunlar oruç tutmur da deyəsən. Bizə sübut edəmirdik ki, tuturuq da əvvəldən yemişik. İnşallah bu Ramazan da gəlsin, biz yenə də sizin xidmət, biz sizə xidmət eləməkdən zövq alırıq. Allah bu xidmətlər, siz dua edin. İnşallah. Mən özüm üçün heç vaxt çalışıram minbərdə şəxsi dua istəmirəm, amma nə dua istəmişəmsə, din üçün olub, sizlər üçün, hamımız üçün olub. Siz bizə dua edin ki, Allah güc versin, Allah inayət eləsin ki, mən sizin xidmət edeyim elə dəyərli qardaşımla, Oqtay qardaşımla. O da çox zəhmət çəkir. Estağfurullah. Allah onu hifz eləsin, Allah onu əhl-i beytlə məşğul etsin. Çox sağ olun. Hacı inşallah bu il qismət olsa imsak vaxtı biz ki bir saat yarım... Bir saat qabaq idi keçən il. Hə, bəli, qabaq gəlib otururuq burada. İnsanlar elə bilir ki, siz demişlər oruç tutmur. İnşallah biz burada elə imsakı da elə bir xurmadan falandan qoyaraq qarşımıza, yeyərik ki, və biz də imsaka Siz yersiniz, mən yeməyəcəm, mən danışacağam. Allah kömək olsun. Salam, deməli, mən Allahın izni ilə nişanlanmaq istəyirəm. Oğlan və ailəsi düzgün insandır, şükür Allaha. İnşallah. Ata razıdır, ancaq bir ildir anamı razı edə bilmirik. Mən nə etməliyəm? Çox çətin vəziyyətdəyəm, dinləmir. Ata razı, ana razı deyil. Anam razıdır. Bilirsiniz, anam bir şeyi düz biləndən sonra, ilahi rızayəti tapandan sonra, orada daha Allahın rızayəti daha mühümdür, daha ön plandadır. Aydındır. Atanın, ananın rızayəti Allahın rızayətinə toqquşmayana qədərdir. Mən həmən atalara, analara tövsiyəm budur ki, çalışın, övladlarınıza yardımcı olun, kömək edin. Və bəzi vaxtlar ola bilər ki, bir ömür insan peşman olar. Həqiqət. Bir ömür ata özünə bağışlamaz, ana özünə bağışlamaz. Dua eləyirəm mən sizin üçün. Nə deyim? Vallahi mən dua eləyirəm. Allah kömək olsun sizə. Allah yardımcı olsun. Belə cavanlar mənə çox müraciət edir. Hərdən ürəyim ağrıyır. İnanın Allaha. Həqiqətən o. Yəni necə onlara dua eləyirəm, bir Allah bilir. Bir Allah şahiddir ki. Allah kömək olsun sizə. Yorulmayın, möhkəm olun, səbirli olun, dözümlü olun. Amma daha kobud rəftar eləməyin. Mən sizə tövsiyə edirəm. Atavızla, anavızla kobud rəftar eləməyin. Başa salın və möhkəm olun da. Bəli. İlahi istəyi biləndən sonra o da möhkəm. Allah müvəffəq eləsin. Bəli. Çox siz mənə atalara düşmən necəsiz axırda belə suallarla. Konkret cavab verməz, amma aydındır. Konkret cavab verdim. Oqtay müəllim, deyirəm ki, Allahın rızayəti biləndən sonra möhkəm dayanır, Allah xoşbəxt eləsin. Salam əleykum, axşamınız xeyir. Sualım budur ki, yəqin nədir? Allah razı olsun, suala görə təşəkkür edirəm. Yəqin üç cürdür. Elmul yəqin, eynul yəqin, haqqul yəqin. Üç haqqını Quranda ayılır.
Elmul yaqin, insan elmdən 100% yetişib. Deyir, bu belədir. 2 üstə gəl ki, 4. Sağlayət. Elmdən yetişdim. Eynul yaqin, artıq gözünlə görürsən. Haqqul yaqin, bütün vücuduna istəyirsən. Misal da belə deyirlər. O tərəfdən tüstü görürsən, deyirsən 100% orada od yanır. O da görmədin ki, nəticədən səbəbə yetdin. Nəticəni görün, səbəbi anladın. Bu bir, yaxşı. İkinci gəlsən, odu görürsən yaxına, o yanır. Üçüncü əlini salırsan, məsələn deyirəm, yanır, doğrudan yanırsan. Bütün vücuduna istədin ki, yanır. Ləv ta'ləmunə ilməl yəqin lətərəvunnəl cəhim. Əgər elmul yəqininiz olsa, Allah eynul yəqin verər. Eynul yəqininiz olsa, cəhənnəmi görərsiniz. Quranda ayət. Əllamə təslimdə deyirdi ki, təkcə burada cəhənnəm misaldır. Elə cəhənnəmi də görərsiniz, cənnəti də görərsiniz. Cəhənnəmi görürsən, cənnəti də görərsən, rahat olun. Bu bir məsələ. Peyğəmbər Meyracda görürdü də cənnət. Bəli. Bu bir məsələ. 2. Hədis deyirəm. Peyğəmbər bir nəfər cavanı gördü, dedi, keyfə əsbəhd. Necə sübh açmısan? Deyir, əsbəhdu muqinən, yəqin al. Yəqinin nişanəsi. Dedi, Peyğəmbər, sanki cəhənnəmi görür. Sanki cənnəti görür. Peyğəmbər, bəziləri var ki, sənin ətrafında da olan cəhənnəmdə yandığını görür. İstəyirsən adlarını da deyim, Peyğəmbər dayan deyən bəsdir. Sonra dedi, haza, bu elə bir insandır, nəvvərəllah qəlbə. Allah qəlbini nuran elib. Qəlbin nuraniyyətinin bir amili budur. İnsan elə batini aləmi görər. Yaxşı. Həmən cavan dua istədi Peyğəmbərdən, dedi, mən şəhadət istəyirəm sonluğu. Peyğəmbər dua edir, Peyğəmbərlə birlikdə cihadlarında şəhid oldu. Bunu saxladım, bu 2. Buna deyirlər, eynul yəqin. Yaxşı, insan görür. Güzel. İbrahim Peyğəmbər, haqqul yəqin haqqında Quranda ayədə var. İbrahim Peyğəmbər Allaha dedi, ya Rəbbəl aləmin, dedi, bəli. Keyfə tuhyil maut, ölüləni necə dirildirsən? Əvələm tumin, inanmadın mənə? Qaydı, yox, bəla, niyyətməyinnə qəlbi. İstəyirəm gözümlə görüm məsələn də, belə yəni arxain olum, aramlaşım, yəqin əhtinə yetişmək istəyirəm. Allah ona haqqul yəqini nəsib elədi. İmam Rıza'nın burada bir hədisi var. İmam Rıza deyir ki, İbrahimin yəqini var idi. Yəqininə yəqin əlavə eləmək istəyirdi. Deyirlər, haqqul yəqin verdi ona. Allah dedi, İbrahim, özün quşları tut, özünü öldür. Allahın mumit sifətinin təcəllisi ol, məzhəri ol. İndi özün dirilt. Həm öldürdü quşları, həm diriltdi quşları. O dağda olan o quşlar ki vardı, dirilib uçlar gəldilər İbrahimə. Bunu deyirlər, haqqul yəqin. Bunun da məqamları var. Hə, yəqinə necə yetişmiyorlar? Yolu ubudiyyət və bəndəçilikdir, ayə deyirəm. وَعْبُدْ رَبَّكَ حَتَّى يَأْتِيَكَ الْيَقِينُ Allah'a ibadət elə, yəqin gəlsin sənə. Burada bir dənə məqam var. Hətta kəlməsi ilə kəlməsi ilə fərqlidir. İlə kəlməsi ərəb qrammatikasını oxuyanlar bilir. Məsələn, deyir ki, sirtu minəl Məkkə iləl Bəsrə. Mən Məkkədən çıxdım, getdim ara qədər, Bəsrəyə qədər. Məsələn, deyirlər, əkəltu səməkə ilə rəsihi. Balığı yedim o başına qədər. Daha o baş yemədim də o başını, balığın. Bir də var deyir, ərəblər məsələn, əkəltu səmək hətta rəsihi. Balığı yedim, başını da yedim. Hətta özündən sonra da aiddir bu tərəfə. Bu ayə ki var, وَعْبُدْ رَبَّكَ حَتَّى يَأْتِيَكَ الْيَقِينُ İbadət elə Rəbbivə yəqin gələnə qədər, yəni nə ki, daha yəqin gələnə ibadət eləmə. Həttadır, ilə deyil. Yəni, yəqin gələnə qədər, yəqin gələndən sonra da ibadət elə. Yəqin gələnə qədər ibadət elə, yəqinə yetiş. Yəqini yetişəndən sonra ibadət elə ki, yəqinvi qoru, saxla. Çünki qoruyub saxlamaq yetişməkdən çətindir. Biz çox şeyləri qazandıq və çox şeyləri itirdik. Qorumaq çox mühümdür. Bu da maraqlı mövzulardan biri. Necə qoruyaq? Deməli, yəqinin izahını verdim, yəqinin tərifini dedim, yəqinin qismlərini dedim, yəqinə yetişən yolu dedim inşallah. Gözəl, çox gözəl. Allah razı olsun hacı. Allah sizə. Salam hacı Ramil əmi, sizə bir sualım var. Mənim deməli 1 il 4 aydır həyatımda hər şey çox pis oldu. Mən bu zamanda Allaha bağlandım, sığındım, namaza başladım. 8 aydır qılıram. Namaz hər şey düzələcək nə vaxtsa. Səhvlərim oldu dedi, başa düşmədim. Yəni xətalar olub, nöqsanlar olub. Həyatımda hər şey çox pis oldu. Hər bir zamanda mən bu zamanda Allaha bağlandım, sığındım, namaza başladım.
8 aydır qılıram namaz, hər şey düzələcək nə vaxtsa. Hər şeyin düzəlməyin bir kökü də özümüzün düzəlişindən keçir. Quranda bir ayə var ki, deyir, siz dəyişilməyənə qədər nələrsə dəyişməz. Biz o səhvləri ki eləmişik, niyə o səhvləri eləmişik? Onları bilək, onların kökünü tapaq və tövbə eləyək. İslahat aparaq üzərimizdə. Həmən səhvləri eləməyək, vaxtımız azdır. Bir səhvi 2 dəfə ediriksə, çox təəssüf olsun. Bəli, bütün gün səhv elə, üzr istə. Bu işlədir. Hətta imamlarda məclisə oxumuşam ki, danlayıb. Deyim, niyə səhv edib üzr istəyirsən? Üzr istəyirsən. Bildim mi, üzr yaxşı bir şeydir. Amma ömrün elə bütün gün səhv eləyib üzr istəməkdir ki, seçsin. Bir səhv heç bir dəfə eləməyək. 2 dəfə heç eləməyək. La yəldəl mümin, mümin bir yerdən 2 dəfə sancılmaz. Mərratayın. Bir yerdən 2 dəfə sancılmaz. Sən bir dəfə bir yoldan aldadıblar da, ağıllı ol, 2-ci dəfə aldanma. Sən bildin hardan yıxılmısan, onu tap, islahat apar, yolu istiqaməti götür, inşallah yaxşı olacaq hər şey, narahat ol. Allah kərimdir, Allah əzizdir, Allah rəhimdir, Allah sənə kömək edəcək, arxain ol buna. Allah ümumiyyətdə insanlara nə edir? Mütləq kömək edir. Bəli. Allah insanlara buraxmaz. Və xüsusilə də Allahın yolunda çalışanlara heç buraxmaz. Din üçün xidmət olsa insanı, Allah mütləq sizə qeybi yardımlar edəcək. Ya sənə şuddu, əzudəkə, bi əxikə, ya bir qardaş göndərəcək, kömək edəcək. Ya ələm nəşrəh ləkə sadrak və vəzə'nə ənkə vizrak əlləzi əngəzə zəhrək. Ya sənə bir gücü verəcək, iradə verəcək. Həmən iradə vasitəsilə səni inəcək. Allah səni yerdən qaldıracaq. Allah sənə kömək edəcək. Ya qalu Rabbuna Allah summa istəqam tətənəzzələ aleyhumul mələikə. Ya mələkləri sənə göndərəcək. Axır sənə Allah nəsə eləyəcək. Ya əzzəznə bi salis. Yasin surəsində deyir, 2 nəfərdirlər, 3-cüsünü də göndərdim, kömək edəsən onlara. Ya dost göndərəcək, ya qardaş göndərəcək, ya sənə iradə verəcək, güc verəcək, ya mələikəni göndərəcək. Axır ki, nəsə eləyəcək. Mütləq bilin. Din üçün xidmət edənlər. Allah sizi buraxmayacaq. Allah sizi kömək edəcək. Bu qətidir, Allahın vədidir. Buna 100% arxain olun. Bütün canımla sizə deyirəm, bütün vücudumla sizə deyirəm, oxuduğum ayələrlə sizə deyirəm. Allah inşallah sizə, bizə hamımıza kömək olsun. Amin ya Rabbel alemin. Rəşidə Babayeva soruşur. Salam Hacı, yuxuda Əhl-i Beyt, xanım Zəhranı görmək nə deməkdir? Sallallahu Muhammedin və ali Muhammed cədvələ çalışır. Əhl-i Beyti adi bir alim görəndə ruh yuxuda deyirlər ki, elmdir, mərifətdir. Ya o gün bilmədiyiniz hansısa bir mövzu olacaq, onun cavabını tapacaqsınız. Bir cavabıdır, alim görmək. Ya rəhmətdir, mərhəmətdir. Hələ bu alimdir. Əl-üləma vərəsətul ənbiyadır. Bunlar hələ peyğəmbərlərin varisidir. O ki, qaldı peyğəmbər Əhl-i Beyti görmək özü bir böyük bir məqamdır, böyük bir lütfüdür. Allahın inayətidir. Yəni, xüsusi bir rəhmətdir ki, Allah o nəsib edir. Bu arada bizim izləyicilərdən bəzilərindən xahişim var. Mən bildiyim qədər bütün telefonlarda, Android platformasında, eyni zamanda iPhone-larda Ə şrifti var klaviaturada. Xahiş edirəm sizdən Ə hərfindən istifadə edin. Artıq müasir dövrdür. Hər birimiz bunu yükləyə bilərik klaviaturaya. Biz də zəhmətə daha da qatlaşmayaq. Eyni zamanda nöqtə vergüldən xahiş edirəm sizdən istifadə edin, oxuyanda çətinə düşməyək. Suala keçid alaq. Salam, Uğur Yolu kitabınızda səhifə 136-da uğur qazanmış insanların həyatına nəzər salmaq lazımdır demisiniz. Aşağıda açıqlamada isə İslamı sensurlara İslamı senzuralar olar. Sensurlar yazıb, İslami sensurlara diqqət edilməlidir yazmısınız. Nə deməkdir bu? Birinciyə kitab baxım orada nə yazmışam. Ondan sonra 3 dənə kitabı sıxılır maşallah. O deyəsən bir zaman var. Ondan sonra Uğur Yolu ən axırıncı kitabdır.
İndi kitabı Ondan sonra göndərərlər, kitabı- bir baxaram görüm nə yazmışam da qısa deyildi. Yəni Hə, istəyir mən bəlkə deyir, qarışdırdım, elə bildim uğur onun. qazanmış insanların həyatına baxmaq lazımdır. Amma o bəlkə də indi yadıma düşür, indi baxaram yenə də. Nə? Yəni bəzi uğur qazanan insanlar səhv yolla gedib uğur qazana bilərlər də. Məsələn, o da keçici uğurlardır da. Adam böyük uğuru, ilahi uğuru, Allahın istədiyi uğuru heç vaxt batıl yolla yetişə bilməz. Amma hər yoldan görsən bir insan gedib imkanlı olur. Yəni bu o demək deyil də onu özünə nümunə qərar verəsən, etalon qərar verəsən. Orada İslami senzura olmalıdır. Yəni Allah istədiyi şəkildə gedib yetişibmi ora? Aha. Yəni hədləri aşmayıbmı? Səhvlər eləməyib. Yəni ki, bunu toxunmaq istəmişəm. Yəni adama baxarıq da, özüm də bir göz gezdirərəm. Bəli. Hərdən mənim özümün sözlərini görsən, mənim öz telefonuma, mənim xütbə matnını hamı atırlar, bilmirlər, mənə də atırlar. Necə baxıram, görəm, necə öyrənirəm, özümdən yadıma düşür desə. Bəli. Mən də qarışdırdım, elə bildim bunu əvvəl buraxmışdı, ondan sonra buraxmışsınız kitabları, amma sonuncu imiş. Uğur yolu. Allah razı olsun, Allah sizi müvəffəq eləsin. Həmid qardaş yazır, salam əleykum, axşamınız xeyir, necəsiz? Yaxşıyam qardaşım, təşəkkür edirəm. Deyirlər ki, elm öyrənmək, çalışmağın nəyə lazımdır? Onsuz da öləcəm də, ibadət edim daha yaxşıdır. Belə insanlara nə deyərsiniz? Belə insanlara deyərəm ki, elm oxuyun, kitab oxuyun. Elm, mərifət. Baxın, insan məgər 70 ildən ibarətdir. Bədən çürüyür, bədən ölür, ruh ölmür ki. Ruhun da böyüməsi elmdir, mərifətdir, imandır. Ruhun ucalması, yüksəlişi. İnsan bilikli olması məgər yanlışdırmı? O alimlərdən biri can üstünə bir dənə sual verir. Nasıl ölürsən deyib, bilib ölsəm yaxşıdır, bilməyib ölsəm. Bil öl də. Dünyanı tanı, niyə yaranmısan, nə üçün yaşayırsan, nə üçün bu dünyaya gəlmirsən, nə istəyirlər səndən, hara gedirsən? Fə eynə təzəhbun, Quran demiş, yəni hara gedirsiniz? Bil də bunları. Özünü tanı, adam 70 il gələ, bir yerə yetişə, amma tanımıyor özünü. Bilməyə kimdir, nəçidir. Adi bir telefon alanda açırıq, baxırıq, görək bunun nə proqramları var, bunun nə funksiyaları var. Bir özvü də bir oxu da, iqra kitabək də, qiyamətdə deyiləcək kitabı oxu. İndi oxu da özvü. Özün də bir kitabsan, özvü şərh elə, özvü təfsir elə, özvü mütaliə elə, özvü bir nəzər elə, özvü bir vərəqlə. Bir də ki, elmlə dini ayırmaq yanlışdır. İlahi rəhmət verişini toxundum mən buna. Elmlə dini ayırmayın. Dində məgər elm yoxdur ki. Bu atılan bir yanlış fikirlərdən biridir. Ya elmli ol, ya dindar. Dində də elm var da. Din məgər elmdən uzaqdırmı? Din elmlə imanın sintezidir. Yaxşı. Qəlblə ağlın sintezidir. Bəli. Növbəti sual deyil. Nərmin xanım yazır, salam hacı, sizə sual yox, təşəkkür etmək istəyirəm. İllərdir övlad həsrətində idim. Allahıma şükür, dediyiniz duaları, namazı Rəğaib gecəsində keçən il sizin dediyiniz duaları etdim və indi övlad sahibiyəm. Şükür, min şükür, sevindim. Valla mən həqiqətən çox sevinirəm ki, nəsə bir kimsə o deyilən xütbələrdən nəsə nəticə çıxardır, nəsə bir əməl eləyir. Mənim də həyatımın sevinci sizlərsiniz. Bu mənada ki, hərdən çöldə, bayırda bir kimsə yaxınlaşır. Deyir, məsələn, xütbəyə qulaq astım, hicaba gəldim, biri deyir, namaza başladım. Valla çox sevinirəm. O da mənim deyil, Allahın lütfüdür sizə. O sizin böyüklüyünüzdür. Mən vasitəyəm. Allah sizi əziz eləsin ki, əməl eləyirsiniz. Çox təşəkkür edirəm. Oxuyursunuz, dinləyirsiniz, qulaq asırsınız, nəticə çıxardınız. Sevindim. Allah o övladınızı qorusun, gözünüzün nuru qərar versin. Qurrətə əyun, Quran demişkən, gözünüzün nuru olsun. Deməli, salam, mən gəncəm, şəhvətə qalib gələ bilmirəm, günahdan çəkinməyə bir neçə şey bilirəm, günaha yaxın olanda heç birini ağlıma gətirə bilmirəm, sonra çox peşman oluram. Mənə nə tövsiyə edərdiniz? Günahla üzləşəndə... Yaddan çıxardır da. Bəli, başa düşdüm. Birinci, günahı xatırladan, günahı yada salan, hər şeydən biraz maksimum kənarlaşın. Demirəm, cəmiyyətdən təcrid olun, cəmiyyətdən təcrid olmayın da. Məsələn, bilirsən ki, tutaq ki, filan filmə baxsan günaha düşərsən, filan telefonda neyəsə baxsan da ondan biraz uzaq ol. Çöldə barədə özünü, gözünü qoruyun, aydındır. Sən bilirsən ki, məsələn, filan işi görsün, yıxılarsan. Bir nəfər mənə deyirdi ki, mən bir nəfəri istədim, narkotikadan uzaqlaşdırım, mənə danışmışlar onların hekayəsini. Və o bir nəfər insan
özü gedib istifadə edirdi ki, bax mən necə qurtaracam, siz də mənə kim olun, çıxın da. Sonradan özü də düşmüşdü nəyə? Bataqlığa da. Sən özü niyə çıxa da bilməmişdin? Sən niyə özünü salırsan ki, bataqlığa? Bataqlıqlardan uzaq keçin. O belə deyək də, belə deyək, o günahlar ki, müqəddimələri var onun, onlardan uzaq keçin. Bu bir məsələ. İkinci, imanınızı artırın. Ya eyyuhəl-ləzīnə aminu, aminu. Ay möminlər, mömin olun. İmanı artırmağın bir yolu da insan neynəsin? İbadətlərinizə fikir verin. Namazlarınıza fikir verin. Bir də əməl eləməyin. Biraz əməl eləyin. Dözün, o imanınızı artıracaq. Güclənəcəksiniz. Ruhunuz güclənəcək. İkinci budur. Üçüncü, moizələri dinləmək. Bizim ruhani qardaşlarımız var ki, əlhəmdü və sənə. Onları dinləyin, onlara qulaq asın. Bəzi ruhani qardaşlarım var mənim, onlar hərəsi küncdə, bir kənarda, heç onlar məsələn o qədər məşhurlaşmırlar. Amma onlar daha çox layiq idilər, çox məşhur olsunlar. Onları tanıyırsınız, məhəllənizdə, orada, burada. Onlarla yaxınlaşın, elm öyrənin, onların qapısına gedin. Şaşırsınız. Onları nəsə öyrənin. Ruhanilər neymətdir. Həqiqətən. Mən tələbə kimi olan adından danışıram. Mən onların dilini, onlar üçün danışıram. Belə bir dostları gördünüz, onlardan yararlanın. Mənim qardaş bacılarım. Allah sizi müvəffəq eləsin bu qədər. Amin. Salamün aleykum. Əli Əliyev yazır hacı. Namazı niyə məhz ərəb dilində qılırıq? Dostlarımı namaza dəvət edirəm, amma mənə bu sualı verirlər. Zəhmət olmasa bu suala aydınlıq gətirərdiniz. Namaz niyə ərəb dilində qılınır? Baxın, bir dildə olmağı, belə sual gələk belə verək ki, niyə bir dildə qılaq? Axı bir dildə qılınmalıydı bu. Neynəyək? Bir dildə olmalı, bu bir məsələ. İndi ərəb dili seçilib, ərəb dilində gəlib. Ərəb dili çox zəngin dildir. Hədislərdə var, o bir dilləri çox qəşəng bəyan edir, başqa dillər onu bəyan eləməkdə çox acizdir. Baxın, Bismillahirrahmanirrahimi sən indi tərcümə elə. Bismillahirrahmanirrahim tərcümə eləmək üçün, onun mənasına varmaq üçün nə qədər izahlar deyilməlidir ki, o söz yerinə otursun. Mesela Kərim sözünü mən bir dəfə araşdırırdım Quranda. Onu təsəvvür edin ki, o qədər sözlər deməlisən ki, o mənası izah olunsun. İndi hərə bir cür tərcümə eləsə nə olardı? Onda namaz itərdi ki, başa düşdünüz. Namaz təhrif olardı ki, namaz bir şəkildən çıxardı ki. Amma Allah bir qiblə təyin edib, aydındır. Görsən, məsələn, tutaq ki, bir dildə təyin edib ki, hamı bir dildə, bu bir vəhdətin də rəmzidir. Başa düşürsünüz. Və bu özü də bir vəhdəti bildirir. Və bu şəkildə də duanı deməyiblər ki, ərəb dilində elə. Duanı nə dildə edirsən? Amma namazı bir dildə. Peyğəmbər necə qılıb o şəkildə? Hamı o şəkildə qılsın və bu Allahın bizdən olan istəyidir ki, onda hərə bir cür dildə qılsaydı, nə olardı? Namaz təhrif olardı. 100% təhrif olardı. Çox gözəl. Salam. Zümər surəsi 41-42-ci ayələri izah edərdiniz. Zümər surəsi səhifə deyilməyib, yəni ki, zəhmət olmasa səhifəni də, sıralamanı da yazın ki, onların vaxtını alıram deyənə həmişə deyirəm, səhifəni yazın. Hə, tapdım. 458. 458. Ya Allah. Bismillahirrahmanirrahim. Neçənci ayə? 41-42-ci ayələr. İnna ənzəlna aleykel kitab linnəsi bil haqq. Biz sənə kitabı nazil etdik. İnna ənzəlna aleykel kitab. Biz sənə bir kitab nazil etdik. Linnas, insanlar üçün. Bil haqq. Haqq olaraq. Fəmən ihtədə. Kim hidayət olsa. Bir həda kəlməsi var Quranda. Bir ihtəda kəlməsi var. Bir məhdi hidayət olmuş var. Bir muhtədin kəlməsi var. Hidayət olmuş. Muhtəda, muhtədin, ihtida çox hidayət edirlər. Həddindən artıq hidayət. Böyük bir hidayət. Bayad odur, fəmən ihtida. Kim hidayət olsa, fəli nəfsi, xeyri özünədir. Və mən zəllə. Kim yolunu azsa, fəynəmə yədillə aleyha, ziyan da yenə özünədir. Allaha bir şey eləmədi. Hərdən uşaq deyir, ana, yeməyəcəm yeməyi, düşüb acığa. Ana deyir, yeməsən, bala, sənə ziyandır, mənə yox. Və mə əntə aleyhim bi vəkil, yəni sən narahat olmada ya Rəsulallah. Yəni bunlar özləri gəmin edirlər, mənasını deyirəm də Allaha cavab. Sonra deyir, Allah yetəvaffəl ənfus hinə mutiha, Allah canları alır öləndə və ləti ləm təmud fi mənamiha.
O kəslər ki, belə deyək də, o kəslər ki, yatıblar, amma hələ ölməyiblər. Deyir, onların da ruhunu alar. Bilirsiniz ki, yatanda insanın ruhu bir növ misal aləmində deyirlər, seyr eləyir. Düzdür, bədənlə kontaktı tam itməyib, gözə nəfəs alır və s. Amma bir növ seyr eləyir, misal aləminə gedir və s. O ayəyə işarədir. Davamı da ayənin əcəldən Allah söhbəti açır. Həmən əcəldən söhbət açanda da əcəli müsəmmadan söhbət açır. İlə əcəli müsəmma. Əcəl iki cürdür, qoy bunu izah verim. Bəli. Neçə dəqiqəm qalıb? Bir dəqiqəmiz qalıb amma. Əcəl iki cürdür. Ən'am surəsinin əvvəl ayəndə əcəldən söhbət. Əcəli müsəmma var, əcəli muəlləq var. Əl-Mizanda Əllamə deyir ki, əcəli müsəmma o əcəldir ki, daha nöqtədir. Allah deyir ki, bu iş belə olacaq. Əlbəttə, orada sənin ixtiyarın da nəzərə alınıb, sənin edəcəyin, ixtiyarlı şəkildə edəcəyin əməllər nəzərə alınıb və orada qeyd olunub son. Əcəli müəlləq budur ki, deyirlər ki, bəşər, bax, indiki halından 40 il yaşayacaqsan bu ibadətlərlə. Məsələn, filan günah eləsən, 40 ildən 5 il getdi. Silə-i rəhm eləsən, 10 il artdı. Buna deyirlər əcəli muəlləq. Yaxşı, asılı əcəl, muəlləq yəni asılı. Yəni, baxılır burada sənin əməllər və neyniyəcəksən, nə cür davranacaqsan, hansı işləri görürsən, bu bir məsələ. Amma əcəli müsəmma, Allah daha axırda neyniyəcəksən, hamısını nöqtə bə nöqtə yazıb. İxtiyarlı şəkildə amma ya, sənin ixtiyarın nəzərə alınıb, yəni sənin faili muxtar olmağını nəzərə alınıb. Allah bilir ki, mən öz ixtiyarımla gələcəm, burada oturacam, danışacam, siz dəyərli izləyicilər mənə qulaq asacaqsınız. Bu bilir Allah əvvəldən. Deməli, onu əvvəldən bilib deyənə mən belə danışmıram. Mən belə danışacaqdım deyənə o qeyd olunub. Misal belə çəkim sizə, elə bir nəfər müəllim, bir nəfər uşaq gəlir sinifə, baxır, götürür, yazır ki, bu uşaq heç nə oxumayacaq axıra qədər. Onun xüsusiyyətlərinə baxır, davranışına baxır, bu uşaq oxumayacaq. Götürür, bu yazır kağıza ki, bu uşaq oxumayacaq. Kağızı sonra qattalayır, saxlayır özündə. 11 ildən sonra uşaq doğrudan da oxumur. Müəllim çağırır, gəl bura. Deyir, əvvəldən bana demişdim, oxumayacaqsan. Yazmışdım da, gəl bura. Uşaq qayıdır ona deyir ki, yazdın deyən oxumadım da. Mən yoxsa oxuyacaqdım. Müəllim ona deyir ki, mən sənin halətini görürdüm əvvəldən. Sən bu baxışla, bu axınla, bu düşüncələrlə, bu davranışla hara geyirsən? Ona görə yazmışdım bunu. Mən yazmışdım deyənə bu günlərə düşmədin. Hələ sən bu günlərə düşəcəydin deyənə yazmışam. Öz ixtiyarınla bu addımları atacaqdın, mən onu əvvəldən görmüşəm. Allah da biz öz ixtiyarımızdan sonda nə addımlar atacaq, nə qərar verəcək, onu görüb, qeyd edib. Və əcəli müsəmma odur. Mizanda təfsildə gətirilir. Ənam surəsində gəlir. Burada da bu ayda müsəmma əcəlindən söhbət düşüb ki, o son nöqtə yazılır. Amma əcəl müəlləq də nədir? Asıl əcəldir. Bəli. Hacı, Allah razı olsun sizdən. Hacı, inşallah dua edin. Bir dənə bizim Seyfətin qardaşımız var, yazıb, o xahiş edib ki, siz dua edəsiniz. Onun qohumu var, mömin insandır, Samir Perim şəhərində. Deməli, rəhmət edib yenicə, mömin insan, namazı, ibadəti olan, orucu olan insandır. Onun üçün xahiş etdilər ki, dua edəyəsiniz. Bir də ümumən izləyicilərimiz üçün dua edin. Allahümme inna nəs'aluk və nəduk. Ya Rəbbəl aləmin, bu əllər ki, sənin dərgahı qaldırmışıq. İlk əvvəl duamız İmam-ı Zaman ağamızın zuhurunu təcil elə. Allah, bu Rəcəb ayında oruç tutmağı bizlərə nəsib elə. Rəcəb ayının zikirlərini eləməyi bizlərə nəsib elə. Rəcəb ayının gecə ibadətlərindən bizlərə məhrum eləmə. İlahi və Rəbb, Rəcəb ayının namazlarından bizlərə məhrum eləmə. İlahi, namaz qılmayan qardaş bacılarıma namaz qılmağı nəsib elə. Hicaba riayət eləməyən ana bacılarıma hicaba riayət eləməyi nəsib elə. Xəstələrimizə tezdən şifayı acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkül onların. Müşküllərin tezliyi ilə həll elə. Analar, atalar mənə xəbər göndəriblər övladları ilə bağlı, övladlarının hidayəti ilə bağlı. İlahi və Rəbbim, bu övladları özün haqq yola hidayət elə. Amin. Ekran qarşısına əyləşən qardaş bacılarım var mənim. Ya Rəbbəl aləmin, onların hacətlərin Həqqə Fatimətə Zəhra qardaşlarımla, bacılarımla qəbul elə. O mərhum qardaşımızı da əhl-i beyti və Samir qardaşımızı əhl-i beyti və qonaq qərar ver. Və əlhəmdülillah Rəbbəl aləmin. Təşəkkür edirəm Hacı, sizə dualarınız qəbul olsun. Allah razı olsun. Sabah da canlı yayınınız var. Media Zaman'da. Bəli, Zaman Media qrupda inşallah İlahi Rəhmət proqramını sabah izləməyi unutmayın, saat 20-də. Belə,
Siz də dua edin bizə. Allah sizi qorusun, dualarınız qəbul olsun. Allah hacətlərinizi versin, ibadətləriniz də qəbul olsun. İnşallah sabah görüşənədək sağ olun.